Все, дороже не дадим. Так, опай, кальнем, дороже дадим. Элит! Sosial şəbəkələrdə Suriyadan gələn terrorçuların Ermənistan ordusu ilə çiyin-çiyinə ordumuza qarşı döyüşdüyü görüntüləri yayımlanıb. Bu görüntülər onu sübut edir ki, erməni tərəfi öz əməllərini həyasızcasına Azərbaycanın əməlləri kimi dünyaya sırmaq istəyir. Ələngdir, o şətən gəlu, vəhət ələngdir, kərəməyir. Tırnak. Sağ et ne kadar hoş il. Şey o dur hoşin gidelim. Sağ ol fay, kalınem bir hoş edelim. Elit. Ez zor kerine cao. Pozisyon etten gibi gale. 1, 2, 3.